Hörmətli izləyicilər, Müsavat yazır ki, İrəvan küçələrində revanşistlərin etirazları səngiməsədə artıq bir çoxları Azərbaycan land zarafatının təhlükəli olduğunu anlamaqdadır, xüsusilə də özgə torpaqda övlad itirənlər. Azadlıq Radiosunun Erməni bürosunun İravandakı Yerabulur qəbristanlığından hazırlanmış reportajı izlədim. Satinyk Davidyan adlı əskər anası hıçqırıqdan boğulub-boğulası sayısız hesabsız qəbrləri göstərib. Bu qədər uşaq gedib mənasız yerə həlak oldu. İndi də nümayişlər, mitinqlər eləyirlər. Nəyə görə? Biraz gənc sağ qalıb, gərək onlar da həlak olsunlar ki, bunlar da sakitləşsinlər deyir. Gerçek mənzərənin əksidir, həm yerə bulur qəbristanlığı, həm də oğlunun mənasız yerə öldüyünü deyən valideyninin çaresiz durumu dərs olsun deyirik. Amma olacaq mı? Əslində dərs olmasına imkan vermirlər. Necə ki Sədərək rayonunun inzibati ərazi vahidi olan Kərki kəndini geri vermək istəmirlər. Elə adı çəkilən radio həmin ünvanlarda reportaj hazırlayıb. Son müharibədə Qarağaqdan qaçıb gedən 40-a də ailəni yerləşdiriblər. Onlar da deyir ki, ölərik çıxmarıq. Kim onları Kərkədə yerləşdirib və niyə? Bile bilək ki, 2020-ci ilin 10 noyabr bəyanatmasına uyğun olaraq Çərki və Qazağın 7 kəndinin də Azərbaycanə qaytarılması nəzərdə tutulub. Deyirlər türklər Çərkiyə qayıtsa İrvan da əldən gedəcək. Yenə də həyənsizlik. Amma bu həyənsizlik davam etsə dedikləri baş verəcək, şübhələri olmasın. Onlardan Maşa kimi istifadə edənlər də dəliyəyil əlinə bel verənlərdir. Rusya sülməramları yenə də Xan Cəndi və digər ərazilərimizdəki erməni uşaqlarına rus oyuncaqları paylamağa başlayıb. Paralel şəkildə pulsuz, parasız rus dili kursları açıblar. Ağdərə, Xocavənd və digər ərazilərimizdə rus icması yaradırlar. Yəqin fotosunu görmüsüz. Ağdərədə birincisini açdılar. Giriş qapısının üzərində "Mardaget Meyyası Rus Mərkəzi" yazılıb. Hansı əsasından Va Azərbaycanın daxili işlərinə birbaşa müdaxilədir, özdə çobut şəkildə. Rusiya öz ərazisində 10 illərdir mövcud olan və əsasının qoyulması prosesində ölkə başçısının da iştirak etdiyi Ümum Rusiya Azərbaycanlıları Konqresinin fəaliyyətini dayandırdı illər öncə. Amma bu ölkənin çinovnikləri Azərbaycan ərazisində Putinində Qara Bağ Azərbaycanın ayrılmaz tərkib hissəsi dediyi ünvanda rus icması yaradır. Digər tərəfdən Mardakert adı Çoxdan görbəgör olub. Hələ 1-ci Qarabağ müharibəsinin ilk illərində Azərbaycan ərazisində müh리ya seçkiləri də hələ keçirilmiyib. Elə isə bu nə təqdimatdır və ən əsası Rus icması barədə də Azərbaycanın rəsmi qurumlarının hər hansı qərarı olmayıb. Elə isə özünü Rus icması adlandıranlar nə sülenir Ağdərədə, başqa bir məqam. Putin paşının yanla sonuncu görüşündə üçtərəfli müzakirələrdən danışdı. Tənzimləmələrdən bəhs olundu. Üç tərəfli razlaşmaya uyğun olaraq, yeni masada üç bayraq var: Rusiya, Azərbaycan və Ermənistan bayraqları. Ağdərədən çəkilmiş fotolara baxırıq. Burdakı mərkəzə üç bayraq, daha doğrusu iki bayraq, bir əskik parçası qoyulub. Rusiyanın, Ermənistanın bayraqları və artsaq arsızlarının üzərində unitaz olan cındası Əvvəla Rusiya bayrağının qeyri-qanuni yaradılmış mərkəzə qoyulmasının özü də qanunsuzdur. İkincisi Ermənistan bayrağının nə itirazı Azərbaycan ərazisində. Söhbət sərhədlərin demarkasiyası və delimitasiyasından gedirsə, Paşinyan ölkəsinin hələ 90-cı illərdən Azərbaycanın ərazi bütövlüyünü tanıdığını iddia edirsə, bəs onun bayrağının ağ dərəcədə nə itirazı? Başqa bir məsəl, Rusiya kimi nəhəng dövlət özünə necə sıxışdırır ki, onun bayrağının yanına əsgər Qarabağdakı separatçı terrorçu dəstələr. Bəs harda qaldı fevralın 22-sində Moskvada Azərbaycan və Rusiya prezidentləri tərəfindən imzalanmış Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında müttəfiqlik qarşılıqlı fəaliyyət haqqında bəyanamənin bəndi? Azərbaycanda 150 minlərdən çox şagird rusca pulsuz təhsil alır. Orda məktəblərin 8% rusca təhsil verir. Rus dilində təhsil müəssisələri fəaliyyət göstərir. Rus icması mövcuddur və Putin də dəfələrlə bu faktları qeyd eləyib. Zabelin özü də vaxtilə deyib ki, Azərbaycandakı 340 məktəbdə təlimin rus dilində aparıldığı sektorlar fəaliyyət göstərir. Ali təhsil müəssisələrinin müxtəlif fakültələrində 18 minə yaxın tələbə rus sektorunda oxuyur. Bəs Rusların yaşamadığı Qarabağda bu nə oyunbazlıqdır? Rus pasportlarına hazırlıq, sülməramların müvəqqəti yerləşdiyi təsir zonasında Azərbaycan ərazisi deyilmi? Burada bayrağın asılma və endirilmə qaydaları da Azərbaycan qanunları ilə tənzimlənməlidir. Həm də əgər Rusiya prezidenti Putin'in Qarabağ Azərbaycanın ayrılmaz tərkibi hissəsidir sözü onun məmurları və Qarabağdakı heyəti üçün də keçərlidirsə, onda yığığışdırsınlar bu tamaşanı. Biri də var idi. Qarabağ işğalda olan zaman Qüə qaçıb Şuşa'ya gəlmişdi. Cıdır düzündə eşşək yarışı keçirirdi. Biznesmen German Sterlikovu deyirəm. Əslində Rus icması söhbəti o vaxtlardan başlamışdı. Sadəcə Azərbaycanın məsələyə sərt reaksiyası planın genişlənməsinə əngəllədi. Rusiyadakı dairələr planı ərtələdilər. Sorular Qarabağ-a qanunsuz səfər edənlərin siyahısında Rusiya vətəndaşları birinci oldu. Elə Azərbaycan Xarici İşlər Nazirliyinin qara siyahısında da Ağdərənin Azərbaycan üçün çox önəmli bir ünvan olduğunu Rusiyada da yaxşı bilirlər. Ağdərə həm də Kəlbəcər yoludur. Ona görə də bu yolu qapatmaq Azərbaycanın daim təziq altında saxlamaqdır niyyətləri, həm də Rus icması adı altında 1992-ci ildə uğurlu Ağdərə əməliyyatına qarşı hər cürə fitnə ilə əratda əl Azərbaycan ələktarları Rusiya silahı ilə Amerika 907 saylı sanksiya qətnaməsi ilə digərləri ilə də Şər yeniden işğal olundu 1993-cü ilin yayında. Bu gün Erməni separatçıları düşünür ki, burada əbədi qalmaları üçün Rusiya əlçilərinin də bölgədə qalmasını əbəd eləmək lazımdır. Bunun üçün isə ən uğurlu kart Rus icması kartı sayılır. Nə olsun ki, nəyin ki Qarabağ Ermənilərinin içərisində, hətta Ermənistanın özündə belə düzəməlli sayda rus yaşamır, amma nə olsun yaşamır. Onların nəzərincə əsas icma yaratmaqdır. Rus icmasının təhlükəsizliyini təmin etməkdən ötrü məqam gələndə hərəkətə keçməkdən ötrü məşrəfli niyyət ortdadır. Deputat Güdrət Həsənquliyev mətbuatə müsahibəsində deyib ki, sür istəyir isə Rusiyadan danışmalıyıq. Hamçınen Türkiyə danışıqlar prosesinə qoşulmalıdır. Rusiya sülh imkan verməsə və əskəri qüvvə ilə qarşı tərəfə yardım eləyərsə, Türkiyənin dəstəyi ilə daxili qoşunların xüsusi təyinatlıları Xankəndiyə girib dövlət suverenliyimizi bərpa etməli deyib Qüdrətbəy. Məncə ağılıdır, ördülü bazar müttəfiqliyi pozar. Müttəfiqin əsasında qanunsuz icma yaratmazlar. Bəlkə də Putinim bu işdən xəbəri yoxdur. Başının Ukraynaya qarışdığı dövrdə. Son sözə vəzi Rus icmasının sədri Zabelin Və Rusiyanın Bakıdakı səfiri Mixayil Boçarnikov ağdarə xoca məndəki biz icma söhbətinə reaksiya verməli, Rusiya hökumətinə müraciətlər etməlidilər. Yeri gəlmişkən Boçarnikov həmkarı Bülbüloluna qoşulub şüaya Xara Bülf festivalına gedə bilərdi, bu dəfədə getmədi. Yeni Sabah az yazır ki, demək olar ki, hər sər bir qrup adam İrəvanın mərkəzi küçələrini bağlamaqla məşğuldur. Polis hələ ki onların nazıyla oynayır. Bir az əvvəl Aysorun çəkdiği görüntülərə baxdım. 5-6 polis əməkdaşı bir civəllağını qucağına alıb aparırdı. Elə bilərlərində yumurta aparırdılar, salıb sındırmaqdan qorxurdular. Bilirsiniz Ermənlər nə istəyir? Bilməyənlər üçün deyirəm. Onlar Paşinyanın Azərbaycanla sülh müqaviləsi imzalamasına etiraz eləyirlər. Onlar hələ də qisas almaq ümidiylə yaşayırlar. Hadrutu gözəl uşşanı tez-tez yuxularında görürlər və Paşinyandan vaxtı ilə işğal altında saxladıqları torpaqları geri qaytarmağı tələb eləyirlər. Dedi ya, bunlar Ermənidir, hər cür zırramalıq gözləmək olar. Ermənlərə müharibə lazımdır? Məncə yox. Belə əmin danışmağımın səbəbi var. 2020-ci ildə müharibə olanda biz dırnaqrası qorxmaz, cəsur erməni xalqının nəyə qadir olduğunu 44 gün ərzində öz gözlərimizlə gördük. Dabanlarına tüpürüb -tüp qaçdılar. Azərbaycan ordusunun zərbələri qarşısında kiçik kimi zincildiyirdilər. O müharibə mənim yadımda, həm də tankı qoyub unitaza aparan erməninin tipajı ilə qaldı. Müharibənin başı çatmasından il yarımından çox vaxt keçir. Amer Mənistan hələ də Qarabağda cəbərilmiş şəhətçilərin cəsədlərini tapa və toplaya bilmir. Övladları Qarabağda ölmüş əsgər və zabitlərin valideynləri İravanda Paşinyanın oturduğu binanın qarşısında təsirsiz aksiya keçirirlər. Hərçox onları adam yenə qoyub dinləyən, dərdinə şərik çıxan yoxdur. Sizcə bunu görən, bilən cəmiyyət bir də müharibə istəyər? Məncə yox. Arı həşir salanlara baxmayın, Ermənilər də müharibə istəmir. Yoxsa sonuncu seçkilərdə məğlub paşinyanı qəlibə eləməz idilər. Anadolu'da bir söz var, ağzı süddən yanan qatığı övürəvər içər. Biz İkinci Qarabağ müharibəsində Ermənilərin təkçi ağzını deyil, həm də atasını yandırmışıq. Ermənistanda aranın qazışmasının, qarşıdurmanın vətəndaş müharibəsinə çevrilməsinin bizə heç bir ziyanı yoxdur. Qoy bir-birlərini qırsınlar. Düz deyirlər, ən yaxşı erməni ölmüş ermənidir. Ya bu qeyri-müəyyənliyə son qoysunlar, ya da ölsünlər. Azərbaycan xalqının sülh müqaviləsinin imzalanması üçün 27 il gözləməyə nə vaxtı nə də həvəsi var. Sonra da Paşinyana bir təklifim var. İravanda hər gün aranı qatan, bir qapazlıq canı olmayan, amma üstümüzə xoruzlanan o adamları paz avtobusla yığıb Qarabağa göndər. Qarabağda tutaq əsindən yaxşı paz hazırlayırlar.